Salam xanımlar, sizə Elio-nu da təqdim edim. Elio yağı, deməli, saçınızda saç qıran və yaxud da ki, problemlər varsa saçınızda, qidasızdırsa saçınız, bu Elio yağını tövsiyə edirəm. Baxın, mən artıq bura qədər istifadə etmişim. Hal-hazırda da saçımda vardı. Düzdür, indi günüzdür, amma bu gecə üçün nəzərə tutulubdur. Elio seriyasında günüz üçün də yağlar vardı və yağ teksturası o qədər gözəldir ki, heç bir yerə dəymir, yağ olmur. Siz özünüz saçınıza gecə tətbiq edib yatdığınızda səhər duranda özünüz də görəcəksiniz ki, paduşkanızda iz belə yoxdur və saçınız o qədər gözəl, parıltılı, canlı. Necə yəni canlı, vitaminli hiss edəcəksiniz özünüz istifadə etdikdən sonra. Mən artıq görürsüz, bütün video daxil olub səhifəmə bütün videolara baxsanız, mənim özüm istifadə etdiyim məhsulların artıq müəyyən bir yerə çatandan sonra nəticə gördüyüm üçün paylaşım edirəm, göstərirəm sizə də. Məqsədim odur ki, sizin də gözəl saçlarınız olsun, sağlıqlı saçlarınız olsun və nəticə verən məhsullardan istifadə edib yararın görəsiniz. Birbaşa şirkətdən alırıq kod və özümüzü sığortalayırıq sahtə məhsullardan, çünki birbaşa alıcı olduqda təmiz orijinal məhsullardan istifadə etmiş oluram. Deməli, bunu mən sizə necə göstərim? Baxın, belə bir teksturası vardır. Hətta mən bəzən əllərimə də vururam. O qədər gözəl, o qədər yumuşaqdır ki, çox yumuşaq teksturası var. Saçıma da istifadə etmişəm, vurmuşam, buradan yumuşam. Günüz edirəm. Gecə bəzən səbrim çatmır deyə, onun üçün günüz edirəm. Amma əslində, bu gecə üçün nəzərdə tutulubdur. Gecədən yumağa ehtiyac yoxdur. Yəni, gecədən maskanı edirsiniz. Ondan sonra bağlamağa ehtiyac yoxdur. Yatırsınız, səhərdə durursunuz. Nəticəni özünüz görəcəksiniz. Yuyandan da sonra saçınızı. Hətta bunun seriyasında vardı. Balzamı və şampunu mükəmməldir. İyisi də çox gözəl bir ətri vardı. Mükəmməl. Bunu istifadə edəndən sonra, quruyandan sonra saçlarınızdakı nəticəni özünüz görəcəksiniz. Sağ olun.